Bir insana həyat bağışlamaq, bütün insanlara həyat bağışlamağa bərabər savabdır deyirlər. Söhbət öləndən sonra başqa bir insanın yaşaması üçün öz orqanını ona bağışlamaqdan gedir. Razı olarsınız ki, sizin orqanınız başqa bir insana köçürür? Xeyr. Nə üçün? Olmaz da, ən azından ölüdür. Hə, mən razı olaram. Niyə də olmasın? Kimin ki, həyatı üçün dəyərim varsa, deməli, niyə də olmasın? Bu zaman maraqlı bir sual ortaya çıxır. Öldükdən sonra həmin orqanları qəbirə aparmağın nə mənası var? Əgər düşünsək ki, orqan bu dünyada kiməsə yeni bir həyat bəxş edəcək, məncə düşünməyə dəyər. Bu addımı atmaqla biz həyata yenidən dönə bilmədiyimiz zaman başqa birinin yaşama davam etməsinə kömək edə bilərik. Orqan bağışlanması bir insanın ölümündən sonra orqanlarının başqa bir insan üçün istifadə edilməsinə icazə verməkdir. Həyatı dializ aparatına bağlı olaraq yaşayan bir böyrək xəstəsinin heç bir ölüyə qəbirdə lazım olmayacaq böyrəklərlə həyata dönməsinə kömək etmək yəqin ki mümkündür. Amma bizdə hələ ki öz orqanlarını bağışlamaq istəyən insanların sayı çox azdır. Qanı olmayana qan verdikdə necə kömək olunduğu kimi burada da donor öz canından can verirdi. İndi onların qan qrupları uyğun gəlməlidir. Digər immun sistemi onlarda bir-bir uyğun gəlməlidir. Laborator təhlillər uyğun gəlməzsə, həmin insanlar xəstə insana donor ola bilməz. Çünki o orqanın, xəstə orqanizm onu qəbul edə bilməz. Elə bu məsələ ilə bağlı Milli Məclisin Səhiyyə Komitəsinin insan orqan və toxumalarının transplantasiyası haqqında qanunun təkmilləşdirilməsinə dair dinləmə də təşkil edilib. Bildirilib ki, bugün çox az orqan var ki, donordan yaxud meyitdən insana köçürmək mümkün olmasın. Orqan transplantasiyasının tək tibbi yox, həm də hüquqi və mənəvi tərəfləri var. Ona görə də hüquqi məsələlər həllini tapmalıdır ki, orqan transplantasiyası inkişaf etsin. Azərbaycanda bir neçə klinika var ki, orqan transplantasiyaları həyata keçirir. Qaraciyər, böyrək, süni orqanların, göz qışasının, sümük iliyinin transplantasiyası hazırda var. Bugünə qədər 500-dən artıq orqan köçürülməsi əməliyyatı uğurla həyata keçirilmişdir. Orqan köçürülməsi ilə aparıcı ölkələr var. Türkiyədir, Almaniyadır, Amerikadır, Avropanın bir çox ölkələridir ki, bunların demək olar ki, 99%-ində meyitdən köçürülmə icazəsi var. Bunu da sadəcə həmin beyin ölümü keçirmiş və artıq geriyə dönüşü olmayan bir xəstənin yaxınları tərəfindən mütləq icazə alınmalıdır və o tərzdə orqan köçürülə bilər. Və bu orqanların köçürülməsi bəzən yanlış bir ifadə olur ki, yəni meyitdən köçürüləndə də qohuma köçürülməlidir. Xeyr, elə bir şey deyil. Sadəcə qan uyğunluğu və toxuma uyğunluğu olan hər bir kəsə köçürülə bilər. Həmçinin kimsəsiz insanlar vəfat etdikdən sonra orqanların köçürülməsi nəticəsində də kiminsə həyatını qurtarmaq olar. Azərbaycanda ilk dəfə 1973-74-cü illərdə meyitdən orqan transplantasiyası icra olunub. Türkiyədə isə 1995-ci ildə bu problemlə bağlı suala fərqli yanaşıldı. İlk növbədə süni nəfəs avadanlığı olan və beyin ölümünün müəyyənləşdirildiyi xəstəxanaların sayı dəqiqləşdirildi. Digər tərəfdə beyinlə bağlı xəstəxanalara daxil olan xəstələrin neçə faizinin beyin ölümü ilə daxil olması müəyyənləşdirildi. Məsələn, İspaniyada 20 il əvvəl belə xəstələrin 11-16 faizinin beyin ölümü gerçəkləşmiş halda xəstəxanaya daxil olduğu üzə çıxıb. Türkiyə ilk növbədə bu məsələlərə diqqət yetirdi. Bizdə də bu təcrübədən istifadə olunsa, o zaman çox insanın həyatını da qurtarmaq mümkün olar. Canlı donordan əməliyyatın icra olunmasında tamamən sağlam bir insanın da həyatı bəlli bir risk qarşısında olur. Çünki onun orqanının ya qaraciyərdirsə, qaraciyərinin yarısını kəsib götürürük. Böyrəkdirsə, böyrəyinin birini kəsib götürürük. Sonuçda tamamən sağlam bir insanın da həyatı bəlli bir risk qarşısında olur. Ona görə də məncə bu alqışlanacaq bir xüsusiyyətdir. Dəstəklənməsi gərəkən bir xüsusiyyətdir ki, bizim parlamentimizdə bugün artıq bu məsələ qoyulubdur. Həkimlər onu da bildirir ki, transplantasiya hüququnun verilməsi ilə bağlı lisenziya tək xəstəxanaya yox, həkimə də verilməlidir. Avtomobil qəzaları zamanı beyin ölümü gerçəkləşən insanlardan orqanların götürülməsinə icazə verilməsini, bunun üçün həmin şəxsin qohumlarının icazəsinin gözlənilməməsi təklif edilib. Beyin ölümü diaqnozu protokolda əksini tapmalı və bu protokol 15 il saxlanılmalıdır. Canlı donor xəstənin həyat yoldaş olduğu halda ən
azı bir il rəsmi nikah əsas götürülməlidir. Dövlət müəssisələrində böyüyən kimsəsiz insanlarla bağlı yerli icra hakimiyyəti orqanlarında etika şurası yaradılmalı və bu şuralar da müvafiq razılıq verməlidir. Yuri Əliyeva, Samir Göylərli, Nurlan Əlməmmədov, Space.